Cənab Prezident, salam. Cənab Prezident, təşəkkür edirik vaxtınız üçün. Bu dəfəki Münxen Təhlükəsizlik Konfransında Azərbaycanın mesajı nə olacaq? Həmişə olduğu kimi bizim mesajımız əməkdaşlığa, sülhə istiqamətləndirilib. İlk dəfədir ki, bu tədbirdə mən artıq sülhü əldə etmiş dövlət başçısı kimi iştirak edirəm. Əlbəttə ki, bu məsələ burada yəqin ki, gündəlikdə olacaq. Ona görə bizim mesajlarımız həmişə olduğu kimi çox açıqdır, aydındır. Əməkdaşlıq, sülh, tərəfdaşlıq. Təbii ki, Azərbaycanın artan rolu, bizim imkanlarımız həm təhlükəsizlik sahəsində, eyni zamanda iqtisadi inkişaf, enerji təhlükəsizliyi, nəqliyyat, bağlantılar, süni intellekt, yəni bütün bu məsələlər bu gün dünyanın əsas gündəliyini təşkil edir. Buna görə Azərbaycan da burada geridə qalmır.